Hacı Bəd rayonunda məcburi köçkünlərə və şəhid ailələrinə göstərilən dövlət qayğısı mövzusunda regional müşavirə keçirilib. Baş nazirin müavini, Yeni Azərbaycan Partiyasının sədr müaviri, icra katibi Əli Əhmədovun rəhbərliyi ilə keçirilən müşavirə 9 rayonu əhatə edib. Müşavirədə millət vəkilləri Tahir Rzayev, Bəxtiyar Əliyev, Bəxtiyar Sadıqov, İlham Məmmədov, Elman Məmmədov və Yeni Azərbaycan Partiyasının rayon təşkilatının sədrləri iştirak edib. Tədbir iştirakçıları əvvəlcə Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət edib önünə gül çiçək dəstələri düzüblər. Daha sonra müşavirə rayonun mədəniyyət mərkəzində davam etdirilib. Tədbiri giriş sözü ilə açan Ağcabədi rayon icra başçısı Şahin Məmmədov bildirib ki, rayon ərazisində ümumilikdə 5999 məcburi köçkün ailəsi məskunlaşıb. Eyni zamanda köçkünlər üçün 2 şəhərcəyə salınıb. Daha sonra çıxış edən baş nazirin müavini, Yeni Azərbaycan Partiyasının sədr müavini, icra katibi Əli Əhmədov deyib ki, bir il bundan öncə Azərbaycan vətəndaşları öz seçimini edərək Prezident İlham Əliyevi yeni müddət ərzində, yəni 2025-ci ilədək dövlət başçısı vəzifəsinə seçiblər. Azərbaycan xalqı tərəfindən növbəti dəfə belə bir seçimin edilməsi bir yandan vətəndaşların ulu öndər Heydər Əliyevin siyasətinə hörmətin, inamın ifadəsi, ikinci tərəfdən isə Prezident İlham Əliyev bundan əvvəlki fəaliyyəti dövründə Azərbaycanın inkişafı yolunda əldə etdiyi nailiyyətlərinə, uğurlarına verilən qiymətdir. Başnazir Əli Əhmədov vurğulayıb ki, bundan əvvəlki illər ərzində xüsusilə də Prezident İlham Əliyevin Azərbaycana rəhbərlik etdiyi 2003-cü ildən ötən müddət ərzində ölkəmizə baş verən dəyişikliklər elə möhkəm, etibarlı bünövrə yaradıb ki, bu bünövrənin əsasında bütün sferalarda böyük islahatlar aparmaq mümkün olacaq. Prezident İlham Əliyevin vaxtı ilə 2003-cü ildə bəyan elədiyi Azərbaycanda bir nəfər də olsun çadır şəhərində yaşamayacaq tezisi uğurla həyata keçirilib və indi başqa səviyyədə həyata keçirilməkdədir. Azərbaycanda məcburi köçkünlərimizin yaşayış şəraitinin yaxşılaşdırılması üçün 103 yeni yaşayış məskəni şəhərciklər salınmışdır. 10 minlərlə insanlar yeni mənzillər alıblar. Eyni zamanda onların həyatının yaxşılaşdırılması üçün hökumətimiz tərəfindən bir sıra müavinətlər və güzəşlər də nəzərdə tutulub. Nəticə etibarilə Azərbaycan hökuməti malik olduğu imkanların əhəmiyyətli bir hissəsini insanlarımızın, məcburi köçkünlərimizin rifahının yaxşılaşdırılmasına sərf edir. Təbii ki, bu siyasət bundan sonra da davam etdiriləcəkdir və hesab edirəm ki, Azərbaycan əhalisi məmnunluq hissi ilə hökumətimiz tərəfindən məcburi köçkünlərimizin rifahının yaxşılaşdırılması istiqamətində həyata keçirilən siyasəti dəstəkləyir. Ona görə ki, onların həyatının yaxşılaşdırılması üçün, mənzil şəraitinin yaxşılaşdırılması üçün, bütövlükdə sosial vəziyyətlərinin yaxşılaşdırılması üçün həyata keçirilən siyasət nəticəsində sərf olunan vəsait bütün Azərbaycan xalqının vəsaitidir. Beləliklə, bütövlükdə Azərbaycan vətəndaşları, bütün Azərbaycan xalqı birləşərək məcburi köçkünlərimizin sosial rifahının yaxşılaşdırılması işinə öz dəstəyini verirlər. Prezident tərəfindən həyata keçirilən siyasəti birmənalı şəkildə müdafiə edirlər. Və mən belə hesab edirəm ki, məcburi köçkünlərimiz tam əmin olmalıdırlar ki, Azərbaycan hökuməti daim hər bir Azərbaycan vətəndaşı kimi məcburi köçkünlərində yanındadır. Onların rifahının yaxşılaşdırılması üçün lazım olan işlər görülür və bundan sonra da görüləcəkdir. Biz ona nail olmaq istəyirik ki, hər bir Azərbaycan vətəndaşı kimi məcburi köçkünlərimiz də rahat yaşasınlar, rahat mənzillərdə yaşasınlar, məişət qayğılarından imkan daxilində azad olsunlar. Əli Əhmədov onu da qeyd edib ki, Azərbaycana qara yaxmaq istəyən, uğurlarını götürməyən və müxtəlif formalarda təxribatlar etməklə bu uğurların üzərinə qara yaxmağa çalışan qüvvələr var. Onlar həm ölkədə, həm də ölkədən kənarda var. Bu mənada siyasətimizin mahiyyətini, uğurlarını təhrif etmək istəyən müxtəlif yalan informasiyaları yaymaqla əldə olan nailiyyətlərin həcmini azaltmağa çalışan qüvvələrə Yeni Azərbaycan Partiyasının hər bir üzvü qətiyyətlə cavab verməlidir. Müşavirənin davamında çıxış edən natiqlər Azərbaycanda həyata keçirilən uğurlu iqtisadi sosial islahatlardan söhbət açıblar. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Nailə Məhərrəmova, Səs TV, Ağcabədi.